Hörmətli izləyicilərimiz, Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizi tanış edəcəm. Qazın turbaları çəkilib. Mənzilin daxili ilə tanış edirəm. Dəhliz. Sanitar qovşaq bir yerdədir. Mətbəx. Mənzilin zalığı, işıqlı zalı var. Yataq otağı. Mənzilimiz 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaq, 2 otağa düzəlib, ümumi sahəsi 38 kvadrat metr. Təmirdən yeni çıxıb.